Ne gözləyə yönləndirir? Mən hesab edirəm ki, Paşinyan və Fransa öz axırlı əllərində olan məkirli planların hamısını artıq ortaya qoyublar və onu bu ədiyə dərəcədə həyata keçirməyə cəhd edirlər. Və onların bir-biri ilə silah sazişi haqqında müqavilədən ciddi və məkirli planları bundan sonra ola bilməz və olacağını mən düşünmürəm. Sadəcə onlar iki tərəfli şəkildə regionda gedən son prosesləri və o cümlədən məhz Azərbaycanla İran arasında olan prosesi və dəmir yolunun İran əzrəsindən keçməsini müzakirə edəcəklər. Və mən hesab edirəm ki, bu görüşdən sonra Ermənistanın və o cümlədən Fransanın Azərbaycana tərəf üz tutmasının şahidi olacaq və onlar təbii ki, hesab edirlər ki, Azərbaycan son 3 ildə həm biz bəyanatdan, 10 noyabr bəyanatından söhbət açacağıq və danışacaq onun haqqında da təbii ki və 3 il ərzində istədiyi bütün nailiyyətlərə nail olmuşdur. Əgər 10 noyabr bəyanatını ortalığa qoysaq, təbii ki söhbət açacaq ondan. 10 noyabr bəyanatında belə qarşıda duran, Azərbaycan qarşıda duran, özünə sərf edən və özünün mənafeyinə xidmət edən bütün məsələləri həyata keçirmişdir. Və bir yəni, Ermənistan götürdüyü öhdəlikləri yerinə yetirməmişdi, Azərbaycan məcbur elədi. Ermənistan yetmək istəmədiyini də Azərbaycan məcbur elədi. Yəni, Azərbaycan bu digər formada, bu bəyanatda irəli gələn məsələləri və özünə aid olan məsələlər hamısını bu və digər formada yerinə yetirdi və yaxud da ki, Ermənistanı yerinə yetirməyə məcbur oldu, məcbur etdi. Və orada bir məsələ qaldı ki, dəhlizin açılması məsələsi və bu da mən düşünürəm ki, Azərbaycan üçün əhəmiyyətlidir, Türkiyə üçün əhəmiyyətlidir, amma alternativlər var da. Ermənistan, cənab prezident çıxışında da dedi, biz buna cəhd etdiyi açmağa və bu Ermənistan üçün də faydalı idi. Amma Ermənistan istəmirsə biz nə etməliyik və bizim alternativlarımız var, biz alternativlə gələcəyik. Və bəzən kütləvi informasiya vasitələrində bunu Zəngəzur dəhlizinə alternativ kimi görürlər. Və həqiqətən bu həm alternativdir, həm də alternativ deyil. Alternativdir ona görə ki, bu Azərbaycanın və Türkiyənin və Naxçıvanın qarşıya qoyduğu vəzifələrin hamısını yerinə yetirir. Eyni zamanda İranla Rusiyanın münasibətlərini də daha da inkişaf etdirir. Alternativ deyil, ona görə ki, Ermənistan burada iştirak edə bilmək. Alternativ olarsa, Ermənistan da bu digər dərəcədə iştirak edərdi və o da mənfəət götürərdi. Və məhz Ermənistanın buradan çıxması, mən hesab edirəm ki, onu Zəngəzur dəhlizinə alternativlikdən biraz çıxarır. Və mən hesab edirəm ki, elə siz qeyd etdiyiniz Fransada görüşlərdə də, yəni Macronla Ermənistan baş nazirinin görüşündə də məhz bu region daxili məsələlər müzakirə olunub və bundan sonra indi Paşinyan qayıdıb gələndən sonra biz Zəngəzur dəhlizi istiqamətdə, o cümlədən sülh müqaviləsinin imzalanması istiqamətində müəyyən Azərbaycan mövqeyinə yaxın açıqlamalar eşidəcəyik. Və mən hesab edirəm ki, nə Fransa, nə Ermənistan bugün artıq ritorikanı ciddiləşdirmək fikrində deyil. Onlar eyni zamanda artıq vəziyyətin nə yerdə olduğunu başa düşürlər və Azərbaycana artıq heç bir təzyiqlə təsir etmək imkanının olmadığını başa düşürlər. Və mən hesab edirəm ki, həm Fransanın, həm Avropa İttifaqının, həm də ki, Ermənistanın davranışında, ritorikasında müəyyən yumşalmaların şahidi olacaq.